Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Səhər saatlarında dəhşətli xəbər. Sevda Məmmədova faciəli şəkildə öldü. Mehdiabad Pirşağı yolunda yük avtomobili ilə minik avtomobili toqquşub, bir nəfər ölüb. Report xəbər verir ki, Rasim Məmmədovun idarə etdiyi Mercedes M markalı beton qarışdıran yük avtomobili Rəşad Qurbanlının idarə etdiyi BMW markalı minik avtomobili ilə toqquşub. Nəticədə yük avtomobili aşaraq yol kənarındakı avtobus dayanacağına çırpılıb. Zərbənin təsirindən dayanacaq piyada 1970-ci il təvəllüdlü Sevda Balaca qızı Məmmədovanın üzərinə aşıb. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı cinayət işi başlanmaqla istintaq aparılır.